Şikayətçi bildirir ki, Zaur adlı şəxs onun oğlunu amansızcasına öldürüb. Ana oğlunun qatilinin tez zamanda tutulmasını istəyir. Bildirir ki, Zaur adlı şəxsin atası rüşvət verərək bu olaydan yayınmaq istəyir. Həmin görüntüləri təqdim edirik. Balamın qatilləri dayı cəmat, baxın. Birinci qatil budur. Balamı bax, qapısı bacası bağlı qalıb. Əli, oğlun balam kim olsun? Baxın bunlara, baxın. Hadisə bu yerdə olub, bu yerdə. Əli, elə bildi mən dayanacam? Yox, dayanmayacam, Əli. Əli, hər gün burada nəvələri gəzdirirsən. Sən elə bilirsən, yaydı mən dayanacam? Yox, dayanmayacam, süründürəcəm. Necə mənim balamın qapısı bağlı qalıb, qaranlıq qalıb, sən də qalmalısan. Sən də qalacaqsan, bunu bil. Bu Həsənə də təkan göstərirsən ki, Həsən hamısın boynuna götür, mən səni qutaracam. Ancaq yalan yer eləyirsən, Əli, çıx, mən gəlmişəm. Necə mənim balamı qapısı bağlı qalıb, avadanlığı bağlı qalıb. Əli, hər gün nəvələri burada gəzdirir, burada gəzdirir. Arvad uşaq çıxıb çölə, emin kimi qapısı bağlı qalsın. Ay Allah, balam kimi tikə-tikə olsun. Mən gəlmişəm, Əli, çıx çölə, hər gün burada gəzirsən. Mən qoysa bilmirəm, Əli də qoşmasın. Çıx çölə, mənim balamın qapısı bağlı qalıb. Çəkin, qatilləri çəkin. Bu Əli elədi mənim oğlumu tikə-tikə doğratdırdı. Hər gün gəlib sican kimi gizlənir, sican kimi qaçır. Mən gəlmişəm qadınlığımla. Çıx çölə, kişi kimi mənə cavab ver. Sən kişisən, mən arvad. Gəl, səni istəyirəm. Səni istəyirəm, çıx gəl. Mənim balamı bax. Mənim balamı, ay cəmat. Necə mənim balamın qapısı bağlı qalıb, bunun da qapısı bağlı qalsın. Necə Zaur mənim balama 78 yerdən bıçaq vırıb, qapısı bağlı qalıb. Əlinin bu xarabası bağlı qalsın. Zaurun oğlu ölsün. Zaurun tikə-tikə olsun. Zaurun əziz balası ölsün. Əli Zaurun yanına yanaşsın. Çıx, mən arvadlığımla sənin qapında tək dayanmışam. Gəl mənə cavab ver, Əli, gizlənmə. Gizlənmə, Zaurun qutara bilməyəcəksən. Ebi yoxdur, çox sağ olsun onun vəkilləri. Çox sağ olsun ki, onlar Zaur üçün çox çalışır. Anca çalışsınlar. Axırda faydası yoxdur. Bəli, mən də vəkil olsaydım, Zaura tərəf işləyərdim. 15 mini, 20 min alardım, Zaura tərəf işləyərdim. Mən də müstəntiq, baş prokurorluqda, orada, burada olsaydım, Zaura tərəf işləyərdim. Ona, buna, hədə qorxu gəlir. Burada bir gəlin var, ona da hədə qorxu gəlir ki, sən. Hər gün Zaurun anası Hac xanım deyir. Hansı Hac xanımlıqdan danışırsan? Sən qatil anasısan. Qatil anası danışmaz. Dili güdə olar. Sənin səsi heç kəs eşitmir. Mənim səsimi eşitəcəklər. Qoy Azərbaycan xalqı eşitsin mənim səsimi. Hamı bilsin mənim səsimi. Hamı elə bildi ki, əminin anası dayandı. Yox, mən dayanmayacam. Gəl, bay Əli. Mənəm Hac xanım, Əminin anası. Mənim oğlumu sən necə apardın? Tikə-tikə gözün qabağında doğratdırdın. Deyirsən ki, plan kəsə 300 min, yarım milyon ona buna vermişəm. Məni tutmurlar. Oğlumu da bıraxdıracam. Həsən, sən hamısın boynuna götür. Vallah eləyə bilməyəcəksən. Gəl, mənim oğlumu baba bu meydanda, bu meydanda tək öldürübsən. Gəl bura, mən arvadlığımdan hamı çəkilsin kənara. Gəl, məni də öldür, mən balamsız yaşaya bilmirəm. Ay, cəmat, siz də məni başa düşün. Mən balamsız yaşaya bilmirəm. Sıçan deşik axtaran kimi evində gizlənmə. Kişisən, mənim balamı öldürübsən, gəl, məni də öldür. Bazaur, ay vicdansız, ay narkoman, ay arvad bas, ay faizə verən. Ay, Kestoyun ən əski oğullar hamısı səndən dad vurur. Bunu da özlə, bunu da özlə dost seçdün. Mənim balamı Allah bilir, Allah bilir. Allah bu balalarım, balamın qanın yerdə qoymayacaq. Qoymayacaq.
Ey Mehriban xanım, ey gözəl məscidim, səndən istəyirəm məhərrəmli ayıdır baxırsan, dörd dənə qüllədən mənə baxırsan, əlinin ailəsin kim pəkün elə, Allah əlinin belasını versin, utansın bu məhəliyə çıxanda, əclafın əclafıdır, ən paslarını adam da bu küçədə, daha çalışsın, məndən qutara bilməyəcəksən. Qoy məni də gəl, səni gözləyirəm. Çıxsın oğlun, çıxsın bacın oğlu. Gizlənmə, dırbəzədən baxma. Söktürübsən bütün kameraların hamısın. Hamısına da yalvarırsan ki, oğluma gedin yaxşı izahat verin. Oğluma yaxşı izahat deyirsən, ha. Və o bıçaqlar, 78 bıçaq. Burada valideynlərdən soruşaq. Kimin oğluna dəysə dözər? Kimin balasına dəysə dözər? Hansı ana mən yaşadığım faciəni yaşayar? Heç bir ana, qoy mənim səsim əli bütün dünyaya yayılıb, sən indən belə vahşi görməyəcəksən əli, indən belə laf yayılacaq, hələ gör məhkəmələrdə necə yayılacaq. Əli, sən bir səhv elədin Eminə qarşı, qəbirdə də xort deyəsən, durasan, cin Allah səhvi sənə bağışlamayacaq.